voice'yla ben hazırım bu dağa. Sözüm sözlü sinem diplomat artık. Sözüm sözlü sinem. Ben de gelmişim bugün akşam için. Gözde giden her işi enzam için. Bunlar zırırlar özünü reklam için. Mən isə əyləşmişəm rahat artıq. Mən isə əyləşmişəm rahat artıq. Ləzzət edir məclis meydan. Meyxana son bu gecə kalandı heyran. Ay bu gecə sözlü. Ali boysunam bugün sözlüyən oğla. Sözvə olmalısan at bir çatatı. Sözvə olmalısan at bir çatatı. Kafiyə deyə. Anam bunları keçirdərəm barmağa. Bax məginəm belə də baxır sola sağa. Nərdaranlı qonşu kəndim əşdağa. Burda muğam bizdə şeyri yatardır. Burda muğam bizdə taxta çoxdur rəndə obşidik. Burda taxta çoxdur rəndə obşidik. Burda taxta çoxdur rəndə obşidik. Mənim hörmətim bu kəndə obşidik. Bunlarda bir dənədür məndə obşidik. Tapanca artıqdır avtomat artıq. Tapanca artıqdır avtomat artıq. İki sözden ilerleyem. Bir de pasteşka verim mi demeliyem. Bir de tekan vurum mu demeliyem. Ne bilen bilir zakonlu bineliyem. Bir oğlan eliyim bakır batardık. Bir oğlan eliyim bakır batardık. Sen bu sıvar salma giden lağlağa. Konşu kentin ardar anlamaşta. Onda sana bir sual verim ağa. Meyhana artırdı mukamat artık. Meyhana artırdı mukamat artık. Ay seneti sene tanrı verip pay yukar. Meynen eyle günen hakkı say vuga. Sen ustadunla deyirəm ay vuga. Mən sənə etmişəm vaz vurat artıq. Mən sənə etmişəm vaz vurat artıq. Ayaz sağay kəndə gəlib qonaqsa. Bax məkinəm əqlaranda qoçaqsa. Belə də mənim yanımda çox uşaqsa. Uspakoni noşdi sənə yat artıq. Ujey uspakoni noşdi sənə yat artıq. Ujey uspakoni noşdi sənə yat artıq. Qoy cavab verim söz verim düz yeri. Qoy cavabını verim olsun düz yeri. Muğamın öz meyxananın öz yeri. Bu işi özün eləsən razı bırat artıq. Bu işi özün eləsən razı bırat artıq. Meyxana dur eyləmə sarbat sözü. Məliyərəm bununla fəxrivat sözü. Qafiyəyə girir mehman qalmat sözü. Qafiyəyə girir muğamat sözü. Sən danışırsan cəfəngiyyat artıq. Sən danışırsan cəfəngiyyat artıq. Abiqar həmşə halqına iftixardır. O yeri də xızı kimi bir diyardır. Yuqarı tanıyan tanıyır yuqardır. Yuqarı etmə gündən təqdimat artıq. Yuqarı etmə gündən təqdimat artıq. Bazardığıza fəlsəfə möcüzəyim. Ay tərlan sənə yüllə sözləyim. Partiyi budu süzün təşkilat artıq. Partiyi budu süzün təşkilat artıq. Mən sənə başlayaram söhbətə. Ay balanda hələ bizim el obeydi. Mən bəyəndiyim şair bobeydi. O da həyif eyliyimdür vəfat artıq. O da həyif eyliyimdür vəfat artıq. Ay sənə başlayaram söhbətə. Vüqar dediyimi al ginən diqqətə. Vüqar getməmisən hər bir xidmətə. Papanində dur vayən kamat artıq. Papanində dur vayən kamat artıq. Əslində raspirat girmir aydana. Durub aşıb qaza tutur mehmana. O ki qaldı muğam qaldı meyxana. Hər ikisi məxsusdur Azərbaycana. Amma gərək ola təbliğat artıq. Amma gərək ola təbliğat artıq. Bunları yox əqaları armanı. Nardaranda haqqın tərəfdarları. Seyir yığdı yaxçı sənətkarları. Burada bir nəfərdir ay burat artıq. Burada bir nəfərdir ay burat artıq. Meyxanada var bunların möcüzü. Ay görün bunun qara olsun üzü. Mən demişdim mehman vaz bir az sözü. Mən demişdim mehman vaz bir az sözü. Ay sənə baxdın çatıb dünyat artıq. Ay sənə baxdın çatıb dünyat artıq. Böyüklərdən görmüşəm götürmüşəm. Mən nişan ne kimisə ələ vermişəm. Zalim o ay mən sənin yaşınca pides görmüşəm. Zalim oğlu yoxdur iç çalat artıq. Zalim oğlu yoxdur iç çalat artıq. Söz özü dayanının sözü idi. Qatışma əyrisinə demə düz idi. Erməniləri qıran mübariz idi. Bizdə o cür yoxdur kəşfiyyat artıq. Bizdə o cür yoxdur kəşfiyyat artıq. Ey gələn gələn dövrəmə güldü getdi. Həyat özü təkrardır bu incimişdi. Özü də bilməmişdi ki neyləmişdi. Mən deyən sözü bu ağa demişdi. Səndə tamam öldü hissiyat artıq. Səndə tamam öldü hissiyat artıq. Gizli yolanda cirmiyin aşkara. Gizli sırrı qatma gindən aşkara. Bir nəfər artıq dediğin oğul var ha. Sən uje eyliyib ismi sat artıq. Sən uje eyliyib ismi sat artıq. Ay əzələ görməmişəm hünərvi. Beğənmirəm sən şervi əsərvi. Öz aramızdır bıraxmışam təkərvi. Sənə uje lazımdır dangrat artıq. Sənə uje lazımdır dangrat artıq. Ay əzələ kimi atıl buyurmuşuz siz. Özdə mənim yanına oturmuşuz siz. Yaman yolu yazım qudurmuşuz siz. Açırsız ekranda iş bagat artıq. Açırsız ekranda iş bagat artıq. Bunlar meynəmli girir meydana.
Şir də vermir səliqə səhmana Rəşidiyə bilmirsən meyxana Tərqi səti mikrofon bısat artıq Tərqi səti mikrofon bısat artıq Gələn dövrəmə güldü getdi Növbə gözcə kim kimi sildi getdi Şair Məşid baba idi öldü getdi Balaəlidir yerinə təyin atardıq Balaəlidir yerinə təyin atardıq Əzzağıya kəs deyilişmizəysən Yüqar sən mənlə görüşmizəysən Danqıraqlı sən xoda düşmizəysən Bezin nasıl etkinə Bezin nasılsa etkinən qaçat artıq Qurban olun bizi yaradan torpağa Salmı günən ortalıqda lağlağa Bir vaxtları namaz qılırdı əzzağa Şeytan ilə edir qayfa vatardı Şeytan ilə edir qayfa vatardı Kərtənzələ Mən bunları özüm keçirdim ələ Mərdaran maşlağı eləyir zəlzələ Süzün bin avuz verəcək çat artıq Süzün bin avuz verəcək Gərək bu meyxana dətər tökün mən Meyxana dur ne görəcəkim mən Əzzağa bulan pasosunu nöş çəkin mən Ala bunlar eyliyir bu qısabat artıq Ala bunlar eyliyir bu qısabat artıq Əybi yox olmasın 5 manat artıq Bir iki kəndi deyək Məclisi döndərmə günən bardağa Məndə meyxana olmayıb lağlağa Həc mehman nərdə rannı əzzağa Tələb öndən edir muşqılat artıq Tələb öndən edir muşqılat artıq Əzzağa çıxan saralmayıb sormayıb Əzzağa tək burada yaşad olmayıb Mənə hələ müşqulat eləyən olmayıb Danışırsan yalan məlumat artıq Danışırsan yalan məlumat artıq Bunlar məni görüb yerində vurnuxu Gör necə sözləri ilə qəlbini sıxıb O vaxt maçdağadan dahilər çıxıb Qatıq zat bıraxır kombinat artıq Qatıq zat bıraxır kombinat artıq Mən sizinlə danışmıram gülmürəm Oturmuşam dərdi sizlə bölmürəm Əzzağıya nə vermişsiz bilmirəm Süfrədə qalmayıb şirini yatardıq Süfrədə qalmayıb Meyxana dursa mətəl yeri açır Deyən görək qızışmayıb ortalıq Maşdağadan nə qədər çıxsa da qatıq Fıxmayıb sənin kimi tamat artıq Çıxmayıb sən Meyxanamız gəlməlidir marağa Canım da qurbandı yaxşı qoçağa Mərdaranda hörmət olur qonağa Səndə yoxdur yaxşı təsirat artıq Səndə yoxdur yaxşı təsirat İlahi var yoxdur ki ilahilər İlahi var yoxdur ki ilahilər Ayrıdır qiyabilər şifahilər Başlağa da indi də var dahilər Mənim adım olunur təqdimat artıq Mənim adım olunur təqdimat artıq Mərdaranda özüm çıxmışam üzə Mənim tebim möcüzədir möcüzə Vüqar mikrofonu ötür mübarizə Sən motorun etdi pirli vat artıq Sən motorun etdi pirli vat artıq Əzzağa da özü sürəcək atları Bunların gəlibdir batabatları Yiyib qutardım bu şirniyatları Otur yerlə elə qayfa batardı Otur yerlə elə Mən az yaşımdan qazandım əhsəni Biləm bilir mən elə püsün düşmə Səni doğrudan tanımırsam mən Vermişəm öz adıva məlumat artıq Vermişəm öz adıva məlumat artıq Bir-birindən edək ehtiyat artıq Sağ olun. Qaqaş, ay qaqaş, bu mikrofon səndir, o yandı. Amın ehosunu al, sesini verdə biləsən. Biri gəlsin, işlə, süt işləsin də mən cəmatı işləyəm. Hə, baba əli mən mehman, Turhanla Əzzağa. Əzzağa yoxsa təlla? Əzzağa. Bir də alqışlayaq onda, bax, bəni Türkə götürün, Allah var eləsin. Siz nə qədər fütfa versəz, o qədər qırğın olacaq. Ay, sağ ol. Qaqras, sənilə bağlı əliyə Pünhanla Əzzağa. Əzi, yoxdur çolarla. Buyur, bax, yerdən qafilam kösək. Bir də sizin üçün qabağı verin, əzi, neçə edin? Bəli, rafa, görmək. Ay, Əzzağa. Ha, oğul var dağdan düşə atdana. Ha, oyna oynayasın diye.
Daha oynatsın. Size de seçelim sen bize de. Qafiyənin oynağı olmayanda, rəqib demir ortağı olmayanda, qafiyənin oynağı olmayanda, rəqib demir ortağı olmayanda, rəqib demir ortağı olmayanda, qafiyənin oynağı olmayanda, qafiyənin oynağı olmayanda. Meyxananın yolunu getmişik biz, xiridarı sözlə eşitmişik biz, meyxana laylası eşitmişik biz, heç bunların qundağı olmayanda, heç bunların qundağı olmayanda. Beynin üçüsüz ortaya qan sıxır, yenidir sənin əlindən imkan sıxır, vaxtı satır zəniyə günan sıxır, meyxananın bardağı olmayanda, meyxananın bardağı olmayanda. Xiridar da sözmədik, xiridar da sözmə diqqət eylədik. Meyxanı damlı odur, ləzzət eyləmir. O birisi dördün ağı olmayanda, o birisi dördün ağı olmayanda. Ələnək bunun başına çəkim kumari, yedə gəlib gözlərinin kumari. Mənə oynamaq istəyir qumarı, ağıllanar başmağı olmayanda, ağıllanar başmağı olmayanda, təknə düşün ortağı olmayanda. Səsin bu finalla bazara bilərsən, söhbəti başlayıb qutara bilərsən, bəlkə onda oyunu apara bilərsən, qumarbazın barmağı olmayanda, qumarbazın barmağı olmayanda. Ha, bunlar gərək qeyd edib kişi desin, bana tutub bu adət və dişi desin. Kişi bilmirəm özünə necə kişi desin. Evdə adı ərzağı olmayanda, evdə adı ərzağı olmayanda. Ey qafiyəni dağı fırladırdız, qafiyəni o dəqiqə fırladırdız, meyxananın ləzzətini dadırdız, siz gəlib bu kətdə at oynadırdız. Nərdaranın qaymağı olmayanda, Nərdaranın qaymağı olmayanda. Mən iradə ilə dözümlə, elə diginlə düşməklə gözümlə, sizə elə bir hal verərəm sözümlə, yerə oturar sallağı olmayanda, yerə oturar sallağı olmayanda. Qarışırdı, elə də olur məni ilə yarışırdı, Pristub nümirdən çox danışırdı, bunun içərdə dustağı olmayanda, bunun içərdə dustağı. Ay baba deyəndə günü günə calıyırdım, fikirləşib beyni qurdalıyırdım, mən cəmaata qızıl xırdalıyırdım, heç qızılım verməğı olmayanda, heç qızılım verməğı olmayanda. Mənimdə heç vaxtı ağramaz başım, indi ezəm pozulmayıb yaddaşım, fınhanı gör nələr deyir qardaşım, on atılan dırnağı olmayanda, on atılan dırnağı olmayanda. Biri var fırtınalar koparsın, biri var məni ilə rəqabət aparsın, təyir o dörd tək söz deməyi bacarsın, nəsə satışmır əxlaq olmayanda, nəsə satışmır əxlaq olmayanda. Xırda xırda çıtma vurun meydana, xırda xırda çıtma vurun meydana, gəl qeydən qədmiyə qardaş yana, atopu hicri deyib dur meyxana, Ağa Səlimin çıldağı olmayanda, Ağa Səlimin çıldağı olmayanda. Dərində deyirdi, güzdə deyirdi, gecə deyib hətta gündüzdə deyirdi, əsas nərdaranda bizdə deyirdi, kətdə bu cıvallağı olmayanda, kətdə bu cıvallağı olmayanda. Gəncəmiz olsun ürəkdən insan, yoxdur o yandan dala qeydən insan, haradasa qorxur gələcəkdən insan, yadında keçmiş sağı olmayanda, yadında keçmiş sağı olmayanda. Gəlmişəm ki mən deyim şirin kəlam, bugün mənim əlmə düşübdür məqam, birinə cüvəllağı deyir həci adam, belə olar da əxlağı olmayanda, belə olar da əxlağı olmayanda. Oynağı olmayanda, rəqib demir ortağı olmayanda. Ay güya durur yaxşı kalam deyir, göstərir mənə ehtiram deyir bu, day mənə əxlaqsız adam deyir bu, ayılıcay bağırsağı olmayanda, ayılıcay bağırsağı olmayanda. Mənim danışmağıma güman var idi, əvvəl əcəb dövrü zaman var idi, maçdağa vardı nardaram var idi, çox şəhərin bayrağı olmayanda, çox şəhərin bayrağı olmayanda. Sahibdir Azərbaycana, sən sözün də lezzet eləyir dınana, doğrudan əncivir edir meyxana, bal əli cuvallağı olmayanda, bal əli cuvallağı olmayanda. Gərək salın mən sizə
qazı atmosferə İlişmisiz meyxan ilə liderə Bağırsağı deşib dökmüş yerə Silahımızın çaxmağı olmayanda Silahımızın çaxmağı olmayanda Bunlar daran başlığa Canım da qurban başla hər torpağa Deməmişəm ki, bayrə çıxma əzzağa Evdə kişi xeylaq olmayanda Evdə kişi xeylaq olmayanda Bərkanlıyıq Ola bilər ki, ardasız nöqsanlıyıq Ola bilər ki, sənətdə nöqsanlıyıq Fəxr edərdik Azərbaycanlıyıq Laçında mənfur yağı olmayanda Laçında mənfur yağı olmayanda Əsərlərinə demək üçün can atırsan Xəstə oldun, gedib dərman atırsan Nahaq bunun üstünə böhtan atırsan Çıxmır bayrə yaşmağı olmayanda Çıxmır bayrə yaşmağı olmayanda Səylə bilmə ümidlərimi yıxırdın Mən görəndə həmməşə vurnu xurdun Sən rəisin otağına gidib çıxırdın Bal əlinin dırnağı olmayanda Bal əlinin dırnağı olmayanda Hey, sana dur məncə xoş səhətdir Olmayanda Süzgülən ayrıca bir ayrı çol idi Süzgülən aşına bir ayrı çol idi O bax bazar köhnə dəbdi pol idi Bayaq süzün değişməmiz nol idi Meyxananın qorağı olmayanda Meyxananın qorağı olmayanda Əsənə, əzzaqə sən bilirsən ne eləyirdim O vaxtı sənə uçinik deyirdim Mən sənə krişalıq eləyirdim Heç evimin çardağı olmayanda Heç evimin çardağı olmayanda Ayaqsızlar da ortaya çıxır Çörəklər də düzlar da ortaya çıxır Bıxırda ulduzlar da ortaya çıxır Səmada göy qurşağı olmayanda Səmada göy qurşağı olmayanda Meyxananın bardağı olmayanda Ey şair odur ki arzularını bilyər Mərdəranlı bu gün sizləri çilyər Mən krişalıq böyüklərim eləyər Basıb kesmə lağlağı olmayanda Basıb kesmə lağlağı olmayanda Meyxananın bardağı olmayanda Ay yedi görürsüz məhmədan qalır Bunları sıxınam elə yarım zan qalır Üzdə cəsarət qalır, aslan qalır Türkünün fırıldağı olmayanda Türkünün fırıldağı olmayanda O vaxtı beş çeşi var idi sənətdə O vaxtı beş çeşi var idi sənətdə Bir var idi, işi var idi sənətdə Bizim ağacın köşü var idi sənətdə Meyvəmizin saflağı olmayanda Meyvəmizin saflağı olmayanda Meyxananın bardağı olmayanda Meyxanıya çoxşu dəyər verirdi Xiridar elə zərgərə zər verirdi Bizim ağazımız onda bəhər verirdi Süzdə üzüm yarpağı olmayanda Süzdə üzüm yarpağı olmayanda Elə şeylər vardı gəlməz şümanə İndi yaxşılar qarışıb yamanə İndi elə dövrəliyim zamanə Şair olur qırtlağı olmayanda Şair olur qırtlağı olmayanda Allah gəlib siz də burada qalırdınız Gəlib siz də burada qalırdınız Biz istənirdik siz də yumşalırdınız Yaxşı üzümüz adı hardan alırdınız O vaxt ilə iş bağı olmayan O vaxt ilə iş bağı olmayanda Bunları öldürüb salavat deyiciyəm Düşsə də qərdəş batabat deyiciyəm O mənəm cinlə də rahat deyiciyəm Qorxan o da insancağı olmayanda Qorxan o da insancağı olmayanda Hər nə deyirdim, hələ düz deyirdim Meyxana attım, attım, izləyirdim Mən o vaxt ustadlarla söz deyirdim Belvüzün tuman bağı olmayanda Belvüzün tuman bağı olmayanda Meyxananın bardağı olmayanda Bəlkə mənim sözlərimdən incir Bir dənə xox gələndə qabaqdan yiyir Baləli hara düşdü Məşər baba deyir Ölünü yad eləyir sağı olmayanda Ölünü yad eləyir sağı olmayanda Meyxananın bardağı olmayanda Ay baləli durma günə qəstimə Elə də günə toxunmasın şəstimə Kənddə əvvəl xox gedirdi üstümə Mum bəlki yumşağı olmayanda Mum bəlki yumşağı olmayanda Bərki yumşağı, qoy ağıllandırım obri ortağı Məşəd baba aşdı mən də qazmağı Aş nə gərək qazmağı olmayanda Aş nə gərək qazmağı olmayanda Bunun rəqabəti də qəbul olmayır Arada qəbahəti də qəbul olmayır
qəbul olmayır. Qonşusunun ərzağı olmayanda, qonşusunun ərzağı olmayanda. Sağ ol. Heç utanırsanız ağır eləməz. Eybi özün aşkar eləməz. Sən də o vaxtı təkrar eləməzsin. Şairlər yığıncağı olmayanda, şairlər yığıncağı olmayanda. Ay şair gərək dür sözünü söyləsin. Əsas odur hərdən dalbadaldır. Zaman təkrara əl çalır, neyləsin? Bunun təzə növrağı olmayanda, sözdə təzə növrağı olmayanda. Sən də bilirsən necə mənadidim. Verdi uşaqlar mənə fitva dedim. Təkrar olsa da səndən əla dedim. Nahağa keçirsən haqı olmayanda. Nahağa keçirsən haqı olmayanda. Ola bilər inciyib çıxıb gedərsiz. 5-10 kəlmə deyib çıxıb gedərsiz. Əlbəttə ağ ət yiyib çıxıb gedərsiz. Ələ ağ ət yiyib çıxıb gedərsiz. Qoyun qarın qursağı olmayanda. Qoyun qarın qursağı olmayanda. Meyxananın bardağı olmayanda. Gün hal elə bilir sözün düz deyib. Hansı sözün məni kimiz möcüz deyib. Mehman həmşə elə qızıl söz deyib. Heç qızılın vermağı olmayanda. Heç qızılın vermağı olmayanda. Meyxananın bardağı olmayanda. Meyxananın bardağı olmayanda. Əşərdi, meyxana əla əlaqələşərdi. Başdağa nardaran namələşərdi. Heç ateist qoğuşağı olmayanda. Heç ateist qoğuşağı olmayanda. Səhvini tutmuş sənətkara kesmə. Sən ağın qabağından qara kesmə. Meyxana zəncirdi təkrara kesmə. Halqa sıxır qaynağı olmayanda. Halqa sıxır qaynağı olmayanda. Əzzaq elə o vaxt işim var idi. Mənim belənci və dişim var idi. Heç olmasa qızıl dişim var idi. Bunun sebi qolbağı olmayanda. Bunun sebi qolbağı olmayanda. Qafiyə məndən gələcək, balı da deyişdir ziyan. Qafiyə məndən gələcək, balı da deyişdir ziyan. Qafiyə məndən gələcək, zeyvalı da deyişdir ziyan. Qafiyə məndən gələcək, zeyvalı da deyişdir ziyan. Mənimçinin canım belə yaxşılara fədadır. Mən dediyim doğru sözlü, doğru da səs sədadır. Hesab eləyim meyxanamız bizim böyük binadır. Hələ padvalı düzəldirəm, zalı da deyişdirəcəyəm. Hələ padvalı düzəldirəm, zalı da deyişdirəcəyəm. Mehman eləyə sözdə sizə edə edə hincim desə. İndi bu saat öz adını sizə edib təqdim desə. O kəs xiridar deyil əlbəttə durub kim desə. Körpə budağı durub qoca palda deyişdirəcəyəm. Körpə budağı durub qoca palda deyişdirəcəyəm. Mən birazdan meyxanada halı da deyişdirəcəyəm. Sən elə yandırın bugün tüssü də yaxşı çıxsın. Al əlini öldürün, qoyun düşsü də yaxşı çıxsın. Evin gərəkdir altı da, üçsü də yaxşı çıxsın. Zalın xoşuma gəlməsə padmalı da deyişdirəcəyəm. Zalın xoşuma gəlməsə padmalı da deyişdirəcəyəm. Qafiyə məndən gələcək hal da deyişdirəcəyəm. Hey, mən ona şair deyərəm, onda da vardır əhval. Mən ona şair deyərəm, onda da vardır əhval. Əzdağa da elə bu dəqiqə yaxşı gəlibdir sanma. Həskərim o vaxt üzrə ad verib qara qartal. Nərdaranda sərçəyə qartal da Ey siz hələ bu meyxanada həmişə vırnıqmısınız. Mən gələndən demək olar ki, siyahıdan çıxmısınız. İndi yəcəm barbaq suyum unki kimisə sıxmısınız. Meyxananın şunlərinin qabağına çıxmısınız. Hələ sizə kartda basacaqam, xalı da deyişdirəcəqəm. Hələ sizə kartda basacaqam, xalı da deyişdirəcəqəm. Ey bunlar yaxşı söz demir, yaxşı da gəlmir halı. Bilmirəm əzdağəyə nə olub deyişib əhvalı. Necə kişisən adam sərçəyə deyişər qartalı. İndi sənə tər edib desmalı da deyişdirəcəyəm. İndi tər edib sənə desmalı da buna deyirəm, bu məndən inciyir ki. Bu elə bilir meyxananı bu yerdə söyləyir ki. Deyirəm üstündən nə vardı qeydib mənə deyir ki. Çıxardıcam maskanı saqqalı.
qaldı değiştireceğim. Çıxardı can maskanı. Sənin də mən xalsı yetmi demək huyu değiştim. Gördüm dibində su yoxdu gəlib quyu değiştim. Keçən səfər yaxşı hüydüm gəlib suyu değiştim. Bu səfər Hürsön sənə gəl yalvu değiştireceğim. Yalı da sen... Yalı da değiştireceğim. Sen bu sefer yalı da değiştireceğim. Gərəm halbuzi. Ben özünü getirdiyim halbuzi, əhvalbuzi. Neyin ki zahirdə olan maskaya sahqalbuzi. Sözlən ürəyimizdə olan halı da değiştireceğim. Sözlən ürəyimizdə olan halı da değiştireceğim. Hasan gelmişəm bu kəndə qapım taybatay çıxıb. Hasan bu kəndə gelmişəm qapım taybatay çıxıb. Həyat beydi ilin qabağına hər vaxtı ay çıxıb. Həyat beydi ilin qabağına hər vaxtı ay çıxıb. Beşdağadan kömür götürdüm gəldim zay çıxıb. Beşdağadan kömür götürüb gəlmişəm zay çıxıb. Mən bu gedişlə yenə mangalı deyişdirəcəyəm. Mən bu gedişlə yenə mangalı deyişdirəcəyəm. Şimdi görey meyxananın tortu, görey pastası. Şimdi görey meyxananın tortu, görey pastası. Ritim belə yaxşı olur, hoşuma gəlmir astası. Bu şönə maskim üstü, mən də hələ bunun ustası. Qabağını eyliyim, remont dalı da değiştirəcəyəm. Qabağını eyliyim, remont dalı da değiştirəcəyəm. Sən bugünə bəs keçərəm, hərfi değiştirəcəyəm. Bu əgəlincə bir sözüm, zərfi değiştirəcəyəm. Bu sənətdən mən qardaşım, zərfi değiştirəcəyəm. Bu sənətdən mən qardaşım, zərfi değiştirəcəyəm. Bu opşi meyxadakı sambalı da değiştireceğim. Bu opşi meyxadakı sambalı da değiştireceğim. Hem ben bunlara üz veririm asla asla dirçelip. Bunlara halaldır az yaşlarında bu cür yükselip. Bugün nardarana maskevi düzelden gelip. Bugün nardarana maşın ustası gelip. Bugün nardarana maskevi düzelden gelip. Ben bu gedişle özne razvalı da değiştireceğim. Ben bu gedişle özne razvalı da değiştireceğim. Ben senete bir güneşem nuri şefekçiliğiden. Toya gələndə hidayətə arzularımı diləyirəm. Hələ sənətin yetişmişini sartirabat eləyirəm. Vaxtı məqam çatan kimi kalı da değiştirəcəyəm. Vaxtı məqam çatan kimi kalı da değiştirəcəyəm. Hərdən uzun söhbəti şairlər edirlər kəsə. Şeytan kimi ortalığa salma ginən vəsvəsə. Mən sənətdə məşdib adam gördüm alınmır nəsə. Gülnaza atval verib ambalı da değiştirəcəyəm. Gülnaza atval verib ambalı da değiştirəcəyəm. Meyxanaya qalsa əgər tərbana zinə həydi. Bilənlər bilir ki onu meyxana da pələydi. Bunun sesi yaxşı dögür, onun sesi qəşəydi. Mehman ilə tellini borçalı da değiştirəcəkəm. Mehman ilə tellini bu da meyxanıdır, otun untun kam. Alı bu ne sözdür, ondan çalın, çalın kaman. Bu ne sözdür, bundansa çalın kaman çanı tari. Ya da yaxşı bir söz deyin, olsun onun tari. Demək olar, mən gələndən gedib bunların qatarı. Biraz hələ vağzal da değiştireceğim. Darıxmıyum, biraz hələ vağzal da değiştireceğim. Belə dedin ki buna da güvənmədin sən. Nərdaran toyunda gəlib nöşün dilənmədin sən. Günhana kabal verdin, o gün deyənmədin sən. Bu dəfə də gəl, şişləri mangalı da değiştireceğim. Bu dəfə də gəl, şişləri mangalı da değiştireceğim. Bu tərlanın ki maşallah üstü başı qres. Danışığı biz millidir, amma özü nemes. Danışığı millidir, amma üstü başı nemes. Gələn mənim səsim millidir, sən desə turist. Tərlan ilə Mustafa Sandal da dəyişdirəcəyəm. Tərlan ilə Mustafa Sandal da dəyişdirəcəyəm. Bunlar gəlin meyxa meydanda afrişləyir. Neymə gəreymə diyanıb bir qıraqda pişləyir. Bu gedişlə tərlanla mehman oxmaq istəyir. Musayda mən tərhanə qumral da dəyişdirəcəyəm. Musayda mən tərhanə qumral da dəyişdirəcəyəm. Ay soraqda soxdan olmuram, qutab zad yemirəm mən. Meyvəni dərdim səhə gəl, qalab zad yemirəm mən. Meyvəni dərdim səhə gəl, xarab zad yemirəm. Normalda qonaq gedirəm, kabab zad yemirəm mən. Sənə görə normalla na normal da dəyişdirəcəyəm. Sənə görə normalla na normal da deyir meyxanada. Ay maşallah zirrektir, mən meyxanada bağlamağı bunlar. Meyxanada məni əgər bağlasa bu zirrektir. Mənim telli yaxud da Mustafa Sandal gəreydir. Ağxana qulaq asıqam, balı dəyişdirəcəyəm. Ağxana qulaq asıqam, balı dəyişdirəcəyəm. Söz gərək xiridarın ola bir dərdə dəvasi. Xoşma gələr mən bülbülün ancaq ahuna basi. Bilən bilir mən
maştağada olub sözüm binası. Bilən bilir olub maştağada sözüm binası. Süz tərəfdə o bir iki filialı da dəyişdirəcəyəm. Süz tərəfdə o bir iki filialı da dəyişdirəcəyəm. Hep bilən bilir mən süzdən 16 xal irəliyəm. Mən bunu apşa kapıram oy düz üzmüzə deməliyəm. Nə olsun ki məştağa zanatam mən də binəliyəm. Mən süzdən pıram oy razlığa da dəyişdirəcəyəm. Mən süzdən pıram oy ideal da dəyişdirəcəyəm. Haber məli dur meyxana ustadına meyxana xeyir. Balalı əladısə olcu yenə mehmana xeyir. Mən bunların şirələrini çıxardıram sana xeyir. Almadan artıq dusa şaftalda dəyişdirəcəyəm. Almadan artıq dusa şaftalda dəyişdirəcəyəm. Şahinlərin